Qeyri-hökumət təşkilatlarının olmağı yerlərdə eyni zamanda təəssübkeş vətəndaşlar yetişdirir ki, bunlar bu gün bizim cəmiyyətimiz üçün çox-çox önəmlidir ki, o problemlərin içində olan insanlar ondan qaçmasın, onu həll etməyə üz tutsunlar. Çünki bu gün hər kəs gözləyir ki, dövlət gəlsin, nəsə problemi həll etsin. Mən 2010-cu ildən demək olar ki, belə deyək, vətəndaş cəmiyyətindəyəm. İlk öncə bloger olaraq başlamışdım və 2011-ci ildən artıq IREX İcma Məlumat Mərkəzində çalışmağa başladım administrator olaraq və o gündən bu günə demək olar ki, gördüyüm belə desək sosial problemləri, xüsusilə qadınların problemlərini çalışıram ki, belə desək ictimailəşdirim və bu sahədə fəaliyyət göstərim. Belə desək, problemlər əslində hər kəsə aydındır. Xüsusilə regionlarda qadınlarla bağlı vəziyyət dediyimiz kimi daha acınacaqlıdır və mən uşaqlıqdan məhz qadınların bu sahədə ümumiyyətlə belə deyək, gördükləri çətinliklərin canlı şahid olmuşam. Özüm kənd yerində doğulub böyümüşəm və qadınların necə çətinliklərlə fiziki, mənəvi zorakılıqlara necə məruz qaldıqlarının canlı şahidi olmuşam və belə desək, uşaqlıqdan özümə verdiyim bir söz var idi ki, mən böyüdükdən sonra öz regionumda qadınların səsi olacağam və bu məqsədlə də 2011-ci ildən artıq başladım fəaliyyətimi qadınların problemlərini işıqlandırmağa və əlbəttə ki, ona həll yolları tapmağa çalışmağa. Regiondakı problemlərdən deyə bilərəm ki, yəni təhsillə bağlı problem var. Qız uşaqları xüsusilə icazə verilmir ki, öz təhsillərini davam elətdirsinlər. Hətta Bərdənin elə kəndləri var ki, 6-cı sinifdən demək olar ki, qızlar məktəbdən uzaqlaşdırılır və artıq onu başlayırlar ailə həyatına hazırlanmağa. Kəndlərdən nümunə çəksək, məsələn, Bərdənin çox kiçik bir kəndi var, Darğalar kəndi. Bu kənddə ümumiyyətlə 6-cı sinifdən sonra qız uşaqları məktəbə getmir. Ucqar kəndləri var, vəziyyət daha betərdir. Və belə desək, həmin qızlarla da özümün dəfələrlə söhbətim olub, hansı ki, müxtəlif layihələr çərçivəsində biz məktəblərlə də işləmişik və qızların qarşımda ağladığı anlar olub ki, bəs mən oxumaq istəyirəm, amma atam qoymur. Cəhd eləmişəm əslində onların ataları ilə görüşməyə. Bəzilərində uğur qazanmışıq, əlbəttə ki, bəzilərində qazana bilməmişik. Bundan əlavə regionda ümumiyyətlə qadınların sosial-ictimai fəaliyyəti yoxdur, toplaşa biləcəyi hər hansı bir məkan yoxdur. Təkcə onu deyə bilərəm ki, 2011-ci ildə mənim ən yaxın dostlarım oğlanlar olduğu üçün mən dostlarımla birlikdə çayxanada gedib otururdum və orada hansı bir müzakirə eləyirdik, söhbət eləyirdik. Amma təbii ki, bu istisna hallardır. Regionda ümumiyyətlə qadınların toplaşa biləcəyi bir məkan yoxdur. İnternet klubdur, yəni ora qadınlar gedə bilmir. Belə deyək, çayxanalara heç gedə bilməz. Sadəcə kiminsə rəfiqəsinin, dostunun, qohumunun evində toplaşa bilər. Bütün bunlar belə deyək, qadınların qapalılığına gətirib çıxardır. Nəticə etibarilə də təbii ki, onlar müxtəlif zorakılığa məruz qalırlar. Bu psixoloji, mənəvi olsun, fiziki olsun, fərq etmir. Məhz qadınların toplaşa biləcəyi bir məkanın olmasını arzulayaraqdan qərar aldım ki, Bərdədə qadın klubu deyə bir layihə yaradaq. Məkan, layihə olmasa belə məkan olsun ki, hansı ki, qadınlar sırf ora toplaşıb öz belə deyək də özlərini rahat hiss eləyəcəklər, təhlükəsiz hiss eləyəcəklər və müəyyən işlər görə biləcəklər. Əslində tarixə baxsaq, həm Azərbaycanda, həm dünyada belə örnəklər var. Azərbaycanda belə deyim, bu yaxınlarda belə deyim, mini bir araşdırma eləmişdim və orada Əli Bayramov qadın klubu deyə bir klubla tanış oldum. Əslində mənə çox maraqlıdır. Azərbaycanda belə klublar çox olub, yəni xüsusilə də ki, Lənkəranda belə olub. Və mənə çox maraqlı gəlmişdi, amma sözün düzü qadın klubu ideyasını ilk dəfə Almaniyada bir proqramda iştirak eləmişdim və orada sırf qadınlarla işləyən təşkilatlar, qurumlar bunlarla bağlı bizə belə desək, bizi aparmışdılar. Misal üçün orada 2 klubla bizi tanış elədilər. Birinci
qaçqın gələn qadınların klubu idi. Hansı ki, bu qadınlara həmin klubda dil bilgisi, alman dil bilgisi öyrədilirdi və təbii ki, onları müxtəlif fəaliyyətlərə cəlb eləmək üçün belə desək, bilik, bacarıq verilirdi. Eyni zamanda onlar özlərinin müəyyən fəaliyyətlərini eləyirdilər. Əl işləri deyək və ya nəsə. Daha sonra bir klub var idi. Bu evdar qadınların və uşaqların birlikdə bağça kimi təsəvvür eləyək bir yer idi. Çox mənə maraqlı gəlmişdi. Orada qadınlar həm uşaqları ilə vaxt keçirirdi, eyni zamanda artıq müəyyən saatlar var idi ki, uşaqlar özləri üçün oyun və ya nə isə məşğul olurdular. Qadınlar isə artıq sırf hansı fəaliyyətlə məşğul olurdular və çox maraqlı gəlmişdi mənə. Elə orada mən özümə söz vermişdim ki, məhz belə bir klubu mən Bərdədə yaradacağam və 2020-ci ildə əslində 2020-ci ilin sentyabrında biz başlamaq istəyirdik, amma təəssüf ki, müharibə ilə əlaqədar biz bunu bir müddət ləngitməli olduq. Məlum 44 günlük müharibədən sonra özümüzün də psixoloji vəziyyətimiz yaxşı olmadığı üçün biraz ləngitməli olduq və 2021-ci il yanvarından artıq fəaliyyətə başladıq. Fəaliyyətə başladıqdan sonra kifayət qədər belə deyək, artıq iştirakçılar gəldi. Bərdə Qadın Klubu olaraq nə işlə məşğuluq, onu deyim bir balaca. Kompüter kurslarımız var. Yəni nəzərə alsaq ki, regionda qadınların iş qabiliyyəti, əmək bazarındakı belə deyək, rəqabətli əmək bazarında onların bilik bacarığı çox aşağıdır və biz bunu nəzərə alaqdan qadınlarımıza kompüter kursları öyrətməyə qərar aldıq. Eyni zamanda genderlə bağlı, yəni bu gender bərabərliyi mövzusunda, reproduktiv sağlamlıq olsun, bu kimi mövzularda da təlim, treninq, seminarlar və görüşlər təşkil edirik. Və bu görüşləri bacardığımız qədər Bakıdan və digər regionlardan professional təlimçilər cəlb edirik. Təlimlər onlayn da olur, offlayn da olur. Bu günə qədər sosial bizneslə bağlı qadınlarımız üçün təlimimiz olub, Toxum Oruqla birlikdə. Bundan əlavə onların asudə vaxtlarını keçirmələri üçün biz belə deyək, ofis daxilində şahmat olsun, hər hansı maraqlı bir oyunlar olsun təşkil edirik ki, ən azından onlar sıxılmasın. Bu adətən dərsdən sonra olur ki, biraz yorğunluq atsınlar və piknik, voleybol, futbol kimi yarışlar təşkil edirik xanımlarımız üçün. Eyni zamanda onların özlərinin istəyini nəzərə alaqdan kulinariya yarışı bu yaxınlarda təşkil eləmişdik və bundan əlavə də əl sərgisi, əl işləri sərgisi planlayırıq. Bu yaxın günlərdə o da olacaq. Yeri gəlmişkən, bu qadın klubu layihəsi çərçivəsində görülən bütün fəaliyyətlər pulsuzdur və biz çalışırıq yaş həddini 12 yaşdan başlayaq. 12 yaşdan yuxarı kimlər istəsə gəlib iştirak eləyə bilər və gəlib iştirak eləyirlər də və bu bizi sevindirir. Digər bir məsələ onu deyim, qadınlarda belə desək, bir də qadınların ən böyük üzləşdiyi problemlərdən biri region qadınlarının özgüvən məsələsidir. Bu çox-çox aşağıdır. Bu da müəyyən məsələlərə gedib dayanır. Belə deyək, qadınlara yönəlik stereotiplər var cəmiyyətdə, hansı ki, onlar doğuşdan artıq başlanılır ki, sən qızsan, sən qız uşaqsan, sən bunları eləyə bilərsən, sən bunları eləyə bilməzsən və bu da onların istər-istəməz psixologiyasında müəyyən çətinliklər yaradır və böyüyəndə özgüvən əksikliyi yaşayır. Şəxsi nümunəmdən deyə bilərəm ən azından və təəssüf ki, təhsil ocaqlarımız da o dərəcədə belə deyək, qızlarımıza, qadınlarımıza o dərəcədə də faydalı olmur bu özgüvən məsələsinin formalaşmasında. Biz bunları da nəzərə alaraqdan Bərdə Qadın Klubu olaraq qadınlarımız, qızlarımız üçün belə desək, öz şəxsi inkişaf, özgüvənin formalaşdırılması, bu kimi mövzulu təlimlər təşkil edirik. Bunu bəzən mən eləyirəm, bəzən də belə deyək, ofisimizdə fəaliyyət göstərən bizim qadınlarımız eləyir.
bu kimi fəaliyyətlərlə davam elətdiririk və hal-hazırda layihə olaraq davam eləyirik əslində. Layihəmiz bu ilin sonuna qədər davam eləyəcək, amma düşünürük ki, gələn belə deyək, rəyləri də nəzərə alaraqdan və yerli tələbat da nəzərə alaraqdan biz düşünürük ki, bu layihəni bir neçə il daha davam elətdirəcəyik. Artıq belə deyək, qadınların nə qədər ki bacarırıq, ən azından onların şəxsi inkişafına, özlərini belə deyək, öz ayaqları üstündə durmalarına nə dərəcədə biz töhfə verə biliriksə, o dərəcədə də töhfə verə biləcəyimizi düşünürəm. Ümumiyyətlə biz nə qədər ki çalışsaq da ki, belə deyək, bölgədə qadınların problemlərini həll eləyək, aydın məsələdir ki, tək əldən səs çıxmır. Yəni problem hədsiz çoxdur. Məişət zorakılığı da belə desək, iqtisadi vəziyyəti də nəzərə alaraqdan gün-gündən daha da çoxalır təəssüf ki. Bunun bir səbəbi də maarifləndirmə işinin zəif olmasıdır. Aydın məsələdir ki, televiziyalar bizim istədiyimizi o qədər də çatdıra bilmir. Tam tərsi insanlarda daha çox aqressiya doğurur. Ən azından mənim gördüyüm deyə bilərəm. Və çox təəssüf ki, qeyri-hökumət təşkilatlarının 2014-cü ildən sonra regionlardakı fəaliyyətini müəyyən bürokratik əngəllərdən dolayı dayandırması bu çox böyük əslində neqativ təsir göstərdi bu sektora. Çünki ən azından qeyri-hökumət təşkilatları buklet də olsa, hər hansı bir vasitə də olsa, qadınlar üçün müəyyən maarifləndirici tədbirlər görürdü ki, bu kəndlərə qədər gedib çıxırdı. Yəni özüm onun canlı şahidiyəm və bu istər-istəməz xeyli faydalı olurdu. Amma çox təəssüf ki, bu gün qeyri-hökumət təşkilatlarının fəaliyyətinin limitləndirilməsi, hətta məhdudlaşdırılması, hətta belə desək, ümumiyyətlə olmaması, xüsusilə regionlarda bu vəziyyəti daha da ağırlaşdırır. Məsələn, mən deyərdim ki, yaşadığım Bərdədə əvvəllər bir aktiv QHT var idi, Aran təşkilatı və Aran çox böyük işlər görürdü. Xüsusilə qadınların əlbəttə ki, aydın məsələdir ki, su problemində ən çox əziyyət çəkən cins qadınlardır. Və qadınların bu məsələsini, bu problemini həll etmək üçün Aran təşkilatı çox yaxşı layihələr icra eləyirdi. Amma təəssüf ki, 2014-cü ildən sonra fəaliyyət dayandı və hər şey bitdi. Bu gün bəlkə də var, amma bu kifayət qədər deyil və real deyil. Əslində ola bilər ki, hansısa bir təşkilatlar var, bizim xəbərimiz yoxdur. Biz çox yaxşı istərdik ki, əslində həmin təşkilatlarla heç olmasa bir əməkdaşlıq eləyək ki, ən azından problemə fərqli bir baş yaxşıdır, iki baş ondan da yaxşıdır. Ən azından fərqli bir həll yolu tapa bilərik, birlikdə əməkdaşlıq eləyə bilərik. Bizim gedib çıxa bilmədiyimiz kəndlərə, yerlərə onlar gedir, o təşkilatlar gedir və ya tam əksi. Yəni bunlar olsa çox yaxşı olardı. Mən təklif kimi əslində onu deyərdim ki, qeyri-hökumət təşkilatlarının fəaliyyəti yaxşı olardı ki, bərpa olunsun, müstəqil çalışan QHT-lərin fəaliyyətləri, təşəbbüs qrupları olsun, çox olsun ki, regionda da gənclər belə deyək, bu sahədə maraqlı olsunlar, xüsusilə qadınlarımız. Yəni bu gün dediyimiz kimi vəziyyət çox acınacaqlıdır. Bu da ki, QHT-lərlə bağlı qanunvericilikdə müəyyən yeni qaydalar tətbiq olunduqdan sonra əlbəttə ki, heç kim o sahəyə o qədər də maraq göstərmir. Bilirsiniz necədir? Qeyri-hökumət təşkilatlarının olmağı yerlərdə eyni zamanda aktiv vətəndaşlar yetişdirir. Yəni belə deyək, təəssübkeş vətəndaşlar yetişdirir ki, bunlar bu gün bizim cəmiyyətimiz üçün çox-çox önəmlidir ki, o problemlərin içində olan insanlar ondan qaçmasın, onu həll etməyə üst tutsunlar. Çünki bu gün hər kəs gözləyir ki, dövlət gəlsin, nəsə problemi həll etsin. Əlbəttə ki, tək dövlətlə olmur və dövlətin ümumiyyətlə xəbəri olmalıdır ki, belə bir problem var. Xəbəri varsa da ən azından ona belə deyək, təzyiq göstərə bilən aktiv vətəndaş olmalıdır ki, bu problem həll olunsun.
Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.